Salam değerli aziz izləyicilərimiz. Bu günləri Binə qəsəbəsində Savxoz ərazisində 190 nömrəli avtobusun yaxınlığına, belə deyim də, bir 300-400 metr məsafədə sizin üçün yaşayışlı, 6 qarajlı, 3 otaqlı evin təqdimatını aparacağam. Hal-hazırda evimizin beləsinin alt mərtəbəsindəyik. Yəni düzdür, yaşayış üçün yaşayan insanlar özləri üçün belə yay mətbəxi kimi eləyiblər, amma belə maşın qaraj nəzərində tutulmuşdu. Kombimiz var, pitmitkamız var, çənimiz var. Burada qazımız, işığımız, suyumuz artizan suyudur. 24 saat var. Burada əlavə belə bir otaqlar var, dəyərli dostlar. Keçən evin özü ilə də sizi tanış eləyim. Çox təcili satılır, əşyaları ilə bir yerdə satılır dostlar. Evimizin bu yan tərəfindən də arxasına da keçməyə də yeri var dostlar. Qalxırıq indi evin özü ilə sizi tanış eləyim. Ətraf yaşayışdır. Evimizin bu üst mərtəbəsidir. Girişdə belə bir koridordur. Dostlar, çox təcili satılır. İnşallah yəni kim istəsə gəlib bu evə qismət ola bilər. Ev qismətimiz ola bilər. Mətbəximizdir. Bax. Burada evdə bir dənə soyuducu ilə paltar yuyan dedi çıxacaq, dəyərli dostlar. Qalan hər şey qalır. Qalan hər bir şey qalır dostlar. Keçək indi. Burada yataq otağıdır gördüyünüz kimi. Burada da əşyalar qalacaq. Burada belə bir qonaq otağıdır. Buradakı da əşyalar qalacaq dostlar. Və bu da ikinci yataq otağımızdır. Buradakı əşyalar da qalacaq dostlar. Burada da bizim sanitar və sanuzel qovşağıdır. Evimizin qiyməti 55 min manata. İnşallah gəldiyinizdə yenə də real alıcı ilə danışıb razılaşmaq olar. Allah alanda satanda xeyir versin. Sağ olun, var olun.